Meksikadan sərhədi keçməyə cəhd edən onlarla miqrant saxlanılıb. Müxtəlif yaşlarda olan miqrantlar Amerika Birləşmiş Ştatlarının Arizona ştatına keçməyə cəhd ediblər. Qeyd edək ki, dekabrın 4-də Amerika Birləşmiş Ştatları gömrük və sərhəd mühafizəsi miqrantların nəzarətə alınması üçün Lukeville giriş limanının bağlandığını elan edib. Amerika Birləşmiş Ştatlarının Meksikadakı diplomatik nümayəndəliyindən verilən açıqlamaya görə ölkənin cənub-qərb sərhəddində miqrantların sayı artıb.